Azərbaycanda gələndən yeni sosial paket həyata keçiriləcək. Bunu jurnalistlərə açıqlamasında Əmək və Əhalinin Sosial Müdafiəsi Naziri Sahil Babayev bildirib. Sahil Babayev bildirib ki, sosial paketə uyğun olaraq yaşayış minimumu, ehtiyac meyarı və sosial müavinətlər artırılacaq. Bununla bağlı digər məsələlər Milli Məclisdə gələn il dövlət müzakirəsi zamanı diqqət mərkəzində olacaq deyə Sahil Babayev əlavə edib.